Bugün Ağdam rayonu 4 yol adlanan ərazidə yaşa obyektləri olan şəxslər toplaşaraq etirazlarını bildiriblər. Vətəndaşların Bərdə-Ağdam istiqamətində yeni çəkiləcək yol üçün həmin obyektlərin dağıdılmasına etirazları olmasa belə, buna görə onlara ayrılmış olan kompensasiyanın ödənilməməsindən narazıdırlar. Belə ki, onlar sahibi olduqları obyektləri kredit götürərək aldıqlarını, başqa bir gəlir yerlərinin olmadığını bildirirlər. Təfərrüatlar video reportajda. 7 ildir gözlədiyimiz bu gün gəlib çatır. Bizə Ağdama, suya, Laçına yol açılır. Sadəcə olaraq vaxtı ilə bizim imkanımız olmadığı üçün yolun qırağında hərəmiz bir obyekt düzəltmişik. Balaca bir sexlər düzəltmişik. Oradan balalarımıza çörək qazanır. Bugünkü günü Tərtərin icra hakimiyyəti hal-hazırda oranı bizə söhtürmək istəyir. Heç bir yer vermədən, heç bir kompensasiya vermədən bizi söhtürüb, bizə deyirlər ki, gedin Ağdamın torpağına. Hələ hal-hazırda cənab prezidentimiz bu yolda çalışır, bizim evlərimizi bərpa eləyər, rayonumuzu bərpa eləyər. Ondan sonra bizi ora yerləşdirər. Bu da yəqin ki, uzun çəkməz, bir il çəkər. Biz bir il müddətinə qazanc olan bir yerimiz yoxdur. Bizim əgər büyünlərimə, sexlərimizi, mağazinlərimizi, obyektlərimizi söysələr, bizim balalarımız ac qalacaq. Buna görə də cənab prezidentimizdən xahiş edirik, bizə kömək eləsin və bu məmurlara, icralara tapşırığını versin. Bizim haqqımızı taxtalamasınlar, bizə ödənişimizi eləsinlər, kompensasiyamızı versinlər. Plot layihə dövlət tərəfindəndir. Ona görə də plot layihədə hamı üçün kompensasiya ödənilməlidir. Ancaq ki, bu məmurlar özləri yediyi üçün bizə kompensasiya ödəmək istəmirlər. Xahiş edirəm, bundan bütün Azərbaycan xalqı və cənab prezidentimiz bundan məşğul olsun və bizə dəstək olsun. Sökməmək imkanımız yox, sökürük. Canla, başına sevinərək sökürük ki, yol çəkilir, rayonumuza gedirik. Ancaq bizim kompensasiya məsələmiz var. Bunlar ödənməlidir. Biz hamımız təş qoymuruq. Hətta bunu söküb haradan harasa yerləşdirməyə belə köçürməyə verir. Bizim maddi olaraq yüzümüz çatmır. Hər kəs kredit, pulumuz ödənməlidir. Hər kəs burada kreditlə özünə bir iş qurub ailə dolanışını tapır. Yolu tapır. 15 min kreditdir. Xaçbəli, biz də bu gün 2 gündə gözləyirik, yəni ki 27 ildir. Şükür birinci bu növbədə, yəni hamımız Qarabağ arzuluyordu. Allahım bu günə şükür ki, prezidentimiz sağ olsun, ondan razıyıq. Və biz ona dəstəyik, babayıq, şəxslər. Hamımız onun tərəfdarıyıq, arxasıyıq. Və sağ olsun, deyənə kimi biz 27 ildir çöllərdə, üstü açıq, susuz. Yenə də bu günə şükür ki, alınıb. İş yerləri alışmışıq, müəyyən nə bilim, sənəlimiz yox, gəlimizə gedək, haradasa bir idarədə işləyək, fəhlə babayıq. Yəni biz də ora haradansa kredit götürmüşük, dövlətimiz sağ olsun, biz də işləyib krediti ödürük və özümüz dolanırıq. Və biz yenə də sevinirik, yoldaşlar dediyi kimi, sökülməyin tərəfdarıyıq, Qarabağa canla başla getməliyik. Şəxsən mən ona dizin dizir sürünə gedəcəm. Amma iş burasında ki, cana prezə sağ olsun, qaçqına, vətəndaşə, hətta kasıb təbəqiyə özü dəstəkdir. Bizə dəstək olur, yenə də bu dəstəyi fikrimizi onlara çatdırın ki, başda oturan məmurlara, nazirlərə, başda cana İlham Əliyevə. Biz burada qoyduğumuz pulun heç olmasa, yar faizimi deyilmi, hansısa bir nəzərdə tutulmuş dövlət tərəfindən ayrılmış bizə kompensasiya ödənilsin. Və biz də müvəqqəti yenə balamızı, evdə qocamızı, yetim yesirib, biz də xəstəmizi dolandıraq və yoxdur dövlətdən götürdüyümüz krediti ödəyə bilək. Cənab prezidentimizə təşəkkür edirəm. İlk növbədə bütün bu şəhidlərimizə, qazilərimizə, dövlətimizə, millətimizə göstərdiyi diqqətə görə. Mən özüm şəhidlərdən şəhid qardaşıyam. Qardaşımın üç evladı qalıb, biri ikinci qrup əlildi, biri bu günlərin yenə də atasının yolunu davam etdirir, vətənimizə xidmətindədir. Üçüncüsü də qızdır, köçübdür, ailə sahibidir. Mənim özümün atam, anam, belə deyək ki, xəstədir, ağır xəstədir.
Özüm də bu dəqiqə kredit götürürüm. Dört yol arasında fəaliyyət göstərirəm, kredit vəziyyətim var. Mən dövlətimizdən razıyam, xalqımızdan razıyam və dövlətimizin başçısı cənab prezidentimizin bizə göstərdiyi və bütün Azərbaycan xalqına eləcə də şəhidlərimizə göstərdiyi diqqətə görə təşəkkür edirəm öz adımdan, ailəmiz adımdan, cəmatımız adımdan. Və xahiş edirəm ki, bu günləri deyək ki, yəni dövlət başçımız həmişə bütün millətə, bütün xalqa bildirib ki, sizə biz dəstəyik, dar gündə, eləcə də bugünkü gündə sizə dəstəyik. Ona görə xahiş edirəm ki, belə bir vəziyyətdə bu çöküntünün olmasını biz dəstəkləyirik. Çünki buradan dövlət əhmiyyəti biz yol keçəcək və doğma Ağdamımıza, Şuşamıza, Laçınımıza yol çəkiləcək. Ona görə də biz dəstəyik. Ancaq xahiş edirəm ki, belə bir vəziyyətdə bütün burada olan insanlarımıza, hamısına dövlət başçımızın dəstəyi olsun, köməyi olsun. Və sizlərə təşəkkür edirəm ki, bu günlərim gəlib bizə dəstək olur. Çox sağ olun, Allah köməkdir. Ağdam rayonu Sırqabət kənd sakini Zeynal Vahid Nadiroğlu. Bugünkü günə qədər heç bir vətəndaşın heç bir dolanışıqdan heç bir narazılığı olmayıb. Hal-hazırda səkə edə bilərsiniz. Çox sağ olsunlar, minnətdarıq. Dövlət polis nümayəndələri hamısı buradadır. Bizim də haqqımız budur ki, tələbimiz budur ki, Cənab Ali Başkomandandan bizə öz kömək əlini, əsirgəməyənini xahiş edirik. Çox-çox xahiş edirik ki, bizə kömək eləsin. Bu obyektləri kreditlə, çətinliklə dişib qurub yaratmışıq. Torpaqlarımıza qayıtmağımıza hamımızın ürəyimizdən sevinirik. Yollarımız çəkilir Qarabağımıza. Hamımızın, sevincimizin həddi hüdudu yoxdur. Şəxsən mən özüm öz Ağdamımda Allahın izni ilə qurban kəsib fəaliyyəcəm. Yəni öz torpağımızda Allahın köməkliyi ilə yekə bir cöngə kəsib fəaliyyəcəm. Yəni biz buna sevinirik. Amma çox sağ olun. Amma biz istəyirik ki, biz yəni bu qalan illərdə, yəni bu 3 ilə, 5 ilə gedənə qədər bizim bir nəysə bizə bir köməkdarlıq olur. Hamı tikib əziyyətlə, zülüm, zillətlə yəni kredit götürüb tikən, yəni xəstəsi olan elə burada bir adam yoxdur ki, onun problemi olmuyor. Yəni ona görə xahiş edirik bizə kömək olun. Yəni cənab prezident xahiş edirik kömək eləsin. Aya 400 bir manat bir ödəyirəm, 200 manat da bir. Evdə də mənim zorca atam var. Daire mənim imkanım yoxdur ki, mən gedib haradasa bir iş görürəm. Bu cəhətdə tükənib. Zəhərdə pulca üzüm istəyirəm deyəcəm. Qurub qutarıb yaşda çıxmayıb. Bizdə elə bir vəziyyətdir. Tam tükənmişik. Əlimizdəki olan qoxamızı vermişik o sevmələrə. Deymişik, bu gündə bax bu vəziyyətdə gəlib kompensasiya vermədən prezident fərman verib ki, vətəndaşı incitməli, dəyən ziyan ödənilsin, bunlar da heç bir şeydən sökün gedirlər. Qarifa, indi biz o krediti nə ilə ödəyək, balalarımızı nə ilə saxlayaq və biz hamısı prezidentə dəstəyik, ona mənim canım qurulur. Hamı, Allah haqqı, olması ona çox minnətdarıq. Bəli, bəli, minnətdarıq ona. 44 gün bax bu kişi ilə mənə rəqə saxlamışam, gün dağlamışam. Hər bir sevinc onunla paylaşmışam. Amma bu öyündə indi bizim balalarımız acı qalanda biz nə varmadır? Ailə yanında xəcələt, yoldaş yanında xəcələt, xoş yanında xəcələt olmur. Və biz istəyir təhər ki, 15 min mən əlimdə vergi verdim. Hər ay mən vergimi verdim. Torpa fikrimin səbəbi olmasa da vergimi verdim. Yoxlaya da bilərsin. Şəxsən mənim özüm bu günləri kredit ödəyirəm, iş məyafasında adımdan çıxdı, vurğulayam. Vurğulayam. Özüm kapital faktor kredit ödəmişəm, çay evi var məndə, onu təmir edir üçün, bu ayrılmışam, belə deyək. Və qaydım çatmadığı üçün kredit ödəmişəm. Hələ bugündən belə mən 3 il kredit ödəməliyəm. Yəni, heç olmasa bizim dövlət bunu qiymətləndirib, dövlət bunu qiymətləndirib, bizə maddi kömək olsa, yəqin ki, heç olmasa mən o kreditli bağlayırım. Sonra indi ailəmizin, uşaqlarımızın üzr istəyirəm, sağlanmaq üçün nəcə bir başqa bir çıxış yol taparıq. Ən vacib məsələ oldu ki, bizə maddi köməklik göstərir. Bizə ayrıca kompensasiyanı versinlər, ayrıca istəmir. Cənab prezident tərəfindən bizə kompensasiya ayrılır.
kompensasyonu da ödesinler. Bizim hiçbir başka məqsədimiz yok. Siz istəyirik ki, buradan 200-300 alet bilet kazanır. Görev bu kazanır. Siz istəyirik ki, sökülsün, sökülməyinə razıyım. Ben özüm de bu parmakları hiç müharibə iştirakçısı olmuşam. 44 gün döyüşlü olmuşam özüm de. Yani neden ötürü parmaklar ötər döyüşmüş. Hamımız bir demir yumruğu olup almışız da düzdük. İndi bu zamanda hamısını söyletemiyor olmaz artık. İndi bunlar sökülürse sökülsün. Razıyım. Bize kompensasiya ödənilsin, yer göstərilsin. Yani bu kadar aile hardan dolanmalı. Yani bu kadar banklardan kredi götürülüb, bu kadar işler görülüb, bunlar neyle ödənilecek? Yaxşı, şimdi 300 aileleri transit deymiş ki, bu memurlara deymiş ki, mənim kalbimiz sil, tök hamısını bir tarafı, tezden iş yok. Öyle olmur axı, şimdi sen benim çöreğimi elinden al, benim çöreğimi tök söyle, gel iş yok. Olmur axı. Yani bu bir gösteriş öyle olmalı. Siz öde, siz onları təmin elə, obyektlə pulu nədirsə, təlimatı nədirsə onu ödə, obyektlə təmin elə, ondan sonra sökün. İçeride dolu, çörek dolu, produkt dolu, bu kadar insan alçılıyorlar ama. Yani sökün, olmur axı. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.